Siz mənə intriqmişi suallar verməyəcəksiniz. Mən sevmirəm ha belə şeyləri. Sevgi sizin üçün nə deməkdir, Hüsniyə xanım? O adını çəkməyim. Qadağa qoyuram verilişlərdə. Çətinlikləriniz nədən olub? Bir də görsən incidirlər səni. Axı niyə bu gün mənim qədrimi bilmirsiniz? Bir ildir mən deyiləm. Amma bunu heç vaxt hiss elətdirməmişəm. Hüsniyə! Kim deyib siz kaprizin aktrisasınız? Моя всемирная актриса, аплодируйте ее. Bu məqamda bir mənə maraqlıdır. Hüsniyə xanım nəyisə qərar verəndə ağılla, məntiqlə qərar verir. Artıq yaş özünü göstərir ki, artıq biraz Yox, ağır qətiyyən, olmaq qətiyyən, lazımdır. Aktrisalar haqqında deyilən dediqoduların nə qədəri yalandır, nə qədəri doğrudur? Aha. Ha, Hüsniyə, səni yavaş-yavaş uzaqlaşdırırlar. Deyə bilərikmi ki, sizin vizit kartınız səsinizdir? Bəli. Bu saat Cannes festivalındadır səsim. Kadr arxası bizə qalır. Voo.